Azərbaycan televiziyası böyük şair və dramaturq Hüseyin Cavidin vəfatının 80-ci ilində onunla bağlı nadir arxiv kadrları yayımlayıb. Televiziyanın ASTV Tarix adlı yeni YouTube kanalında yerləşdirilən kadrlarda Hüseyin Cavidin nəşrinin Azərbaycana gətirilməsi, daha sonra təşkil olunan vida mərasimi və digər tarixi həqiqətlər əksini tapıb. İlkutsk vilayətinin Taşket rayonunda Əlillər xəstəxanasında dünyasını dəyişən Hüseyin Cavid 1956-cı ildə bəraət alsa da, nəşrini Azərbaycana gətirmək mümkün olmamışdı. Ulu Öndər Heydər Əliyev 1982-ci ildə Hüseyin Cavidin anadan olmasının 100 illiyində onun İrkutskdakı məzarının aşkar edilməsinə və cənazəsinin qalıqlarının ölkəmizə gətirilməsinə nail oldu. Şair və dramaturgun nəşri daha sonra Naxçıvana aparılaraq 1982-ci il noyabrın 3-də böyüyüb boya başa çatdığı evinin qarşısında dəfn edilib. Nəzrin Əzizli, Röyə Bənənyarlı, Mədəniyyət Xəbərləri.